o boşanma prosesində, yəni şaxsa mənə bir vəkili olaraq ə, müraciət edənlərin arasında ən aktual problem xarici ölkəyə bu uşaqların çıxışı, girişidir. Çünki biliriki, konflikt yarananda artıq niyəsə həm ya ata tərəfi, ya ana tərəf ümumiyyətlə uşağının gedib hətta istirahət belə eləməsinə ya da müalicə almasına belə etiraz eləyirlər. Mən hər zaman deyirəm ki, bu bir növ psixoloji təzyiqdir qarşı tərəfin. Amma ə, bilirəm ki, artıq məhkəmə praktikasında bu üz həllini tapıbdı və valideynin razılığı o uşağın xarici aparılması məsələsinə mən istəyərdim ki Kənan bəy addımlı gətirsin ki hal-hazırda necədir bu məsələ praktikada. Qanunvericilik bir valideynin uşağın çıxması üçün digər valideynin notarial qaydada razılıq ərizəsini tələb edir. Mm -hmm. Və əgər belə razılıq olmazsa mübahisənin məhkəmə qaydasında həll olunmasını bildirir. Mm -hmm. Bəli, bəzən şəxs əvvəlcədən müəyyən planları olur, deyək ki, istirahətə gedir və ya da ki hər hansı bir hal yaranır uşağın hətta müalicəsi üçün bəli eləcə də uşağın təhsili biz bunu praktikada rast gəlirik buna icazə verməyən valideynlər olur bu da dediyiniz kimi konfliktlərin şəxsi qərəzinin nəticəsidir ki bunun nəziyyətini nikahdan olan uşaq çəkir çəkir bəli bu halda digər valideyn məhkəməyə müraciət etməlidir məhkəmənin müvafiq qətnaməsi ilə uşağın ölkədən çıxırılması təmin edilməlidir əks təqdirdə bu mümkün deyil Hı -hı. Yəni məhkəməyə müraciət elə eləsələr, izləyicilərimiz, ə, hər halda bu iş yəqin ki onların xeyrinə həll olunur. Bəli, bəli, kifayət qədər bununla bağlı taktika mövcuddur. Əgər bəli. siz ə, dediyim kimi fakt və sübut qoysaz ki, ə, bəli bunun müalicəsi var ya bunun təsili var, yəni burada uşağın mənəfəətinə zidd olan bir məqam varsa, o zaman sizin diyanız təmin olmuş olacaq. Mən də əlbəttə ki, izləyicilərimə yenə də tövsiyə edərdim ki, bu vəziyyəti ümumiyyətlə gətirib çıxartmamağa